Salam əziz YouTube izləyiciləri. Mən Maksim Mahmudov həmişəki kimi ən vacib məsələlərdən birinə toxunmaq istəyirəm. O məsələyə ki, bəlkə də onu bilənlər var, bilib örtbastır ediblər, bilməyənlər qoyun deşitsinlər. Hamı bilir ki, mən faktla danışmağa xoşlayıram. Sabah mənim bu görüntülərim sosialda gedəndə nə vaxtsa mənim qabağıma qoymasınlar. Qüdrət Həsənquliyev və sən və sənin yanında tula var, sənin köməkçin Niyaməddin Orduxanlı. Sosialda eşitdim ki, belə bir fraza işlədiblər ki, İsa Sadıqov şəxsən mənim ona canım qurban, o görürsün adamıdır. Kimin Rusun adamı olmağı bunu xalq bilir. İsa bəydə olan qeyrətin, vətən sevgisinin 1%-i. Kaş səndə olaydı Qüdrət Həsənquliyev və sənin yanında tula var, Niyaməddin Orduxanlı, onun olaydı. Niyə mən belə təhqiramlı söz deyirəm tula? Çünki mən sizə, mən Azərbaycanda olanda 3-4 dəfə zəngləşib danışdım. 3-4 dəfə də məni siz aldatdı. Şəxsən siz Qüdrət Həsənquliyev və yanındakı o tula mənlə görüşdü, o da mənə aldatdı. Əlbəttə aldatmalıydı onu. 2003, 2008, 2013, 2018-ci illərdə prezident seçkilərinin namizədliyi sən verdin. Papon Ramiz Mehdiyev var, Seyristan'mış Seyristan'ın göstərişinə və həmin illəri sən 4 dəfə deputatlığa namizədliyi verdin və 4-ündə də sən deputat seçildin. Kimin kimə qulluq eləməyi bilinir. Yadında saxla, buradan mən sənə açıq şəkildə deyirəm. İsa bəydə olan qeyrət, namus, vətən sevgisi səndə ola bilməz. İsa bəy Qarabağda sinəsini erməninin gülləsinin qabağına verəndə sən şərəfsiz, Allah Əbülfəz Elçibəyə qəni-qəni rəhmət eləsin. Elçibəyin ürəyinin təmizliyindən istifadə elədir. 2000-ci il, iyunun 19-unda onun partiyasında edin, ən yaxın sadiqlərindən biridir. Dağıtdın o partiyanı, özü adlı partiya ayırdın. Sənsən Qüdrət Həsənquliyev, səni tanımayanlar, mən bilsən ki, mən tarixi eşəliyib tapıram və aid edib ortaya qoyuram. Mən sən şərəfsiz zəng edəndə, Azərbaycanda olanda dedim ki, məni sıxırlar, mənə kömək elə gələndə. Sən məni fırlatdın, göndərdin, bugünkü gün axtarışa veriblər, əmin oğlu, qardaşın, Rusun agenti Əli Həsənova dedin ki, ona ərz yaz, mən sənə kömək edəcəm. Gördüm köməyinin sonunu, inşallah sənin də maskan cırılacaq. Gəl mən dediyim indi yaxın tarixə qayda. Səfir Əmirəmsə 2001-ci ildə qardaşın Nadir Həsənquliyev güllə ilə qətlə yetirdilər. Qətlə yetirdilər Səfir Əmirəmsə anlar İsayev idi. Bu sırf. Nə? Necə olmuşdu, mən onu deyəcəm. Deməli, Anarın kiməsə borcu var idi. Anar o vaxt proflaktoriyada işləyirdi. Sənin qardaşın da sənin hegemonluğundan istifadə edib, Allah qəni-qəni rəhmət eləsin, haqq dünyasındadır. Gedib onun yanına o 300 dolları almağa, 300 dolları almağa və üstündə silah olur. Gəlirlər həmin o Anar İsayevi döyürlər. Döyən vaxtı qardaşı ilk silahı çıxardı. Anarın da üstündə silah olur. Çünki Anara deyiblər ki, gəlir səndən söhbətə. Anar qardaşıva 2 dənə güllə vurmuşdu. Halbuki istintaq materiallarında göstərilib ki, sənin qardaşın, daha onun səhv eləmirəmsə, bu bəzi sənin dostların, prokuratura qardaşının kəmərində tapanca olmağının yerini o kəməli və tapancanı ortadan itirmişlər və həmin Anar səhv eləmirəmsə Anar İsmailovun telefon nömrəsi zəngi sənin qardaşına gəlib onun prokuraturaya gəlmişdi. Ona nə elədi? Bütün məhkəmə strukturuna, bütün prokuraturaya güc gəldin. Ona ömürlü cəzası verdirdi. Ortada qardaşının silahı da ortadan itdi. Ortada Anarın telefonu da itdi. Anar səhv eləmirəmsə 2018-ci, 2010-cu illərdə müraciət elədi Əf komissiyasına. Sən heycamonluğunla başladın. O vaxt Əf komissiyası mən şəkillə göstərsəm. Elmir Axundov var idi. Elmir Axundov və Anarın bacıları müraciət eləmişdi. Demişdi ki, qardaşıma əf eləyində. Sən güc gəldin. Əgər sən təmiz müxalifətçi olsaydın, tarixi boyu sən güc gələ bilməzsin. Bu da həmin Anar. İndi hansı ki, ömürlük həbs cəzasındadır. Halbuki onun maddəsi göstərirdi, 7-dən 15-ə mi, ya 8-dən 15-ə mi göstərirdi. Sən hər dəfə, hətta Milli Məclisə bu söhbəti qaldırdın ki, Elmir Axundov o vaxt Əf komissiyasının üzvü olmalı bir bəyə göstərdiyim şəkin qadını idi. Sən o vaxt güc gəldin ki, yox, Elmir Axundova rüşvətxordur, həmin o adama amansızcəsinə görə adam öldürür, amma amansızcəsi adam öldürməmişdi, 2 güllə vurmuşdu. Bəs o vaxt qardaşın üstündə olan silah haradaydı?
Bax, sən onu gizlətdin. Sən bu adamsan. Yenə Allah qardaşına rəhmət eləsin. Allah anarın qapısını açsın. Mən bunu deyəcəm Qudrət Həsən Quliyev. Bəyər dediyim kimi, sən elçibəyin sadiq, elçibəyin yanında çox adamlar var idi. Amma deyərdim ki, həmin o sadiqlərdən, akas Allah qəni-qəni elçibəyə rəhmət eləsin, çox qəni-qəni rəhmət eləsin. Ətrafında olanlar hamısı, hamısı belə pis çıxdı, bir-ikisi yaxşıdır. Akasa çoxu, çoxu oğraşlar imiş yığışırlar, onun başını yedilər. Həmin sadiqin, həmin ürəyi təmiz xalqı sevənin başını sənin kimi şərəfsizlər yedilər. Mənim sənə sonunda bir sözüm olacaq Qudrət Həsən Quliyev. Ömrü bu, İsa Sadıqı, Rusa saxtın ola bilməz. Saxtın sənsən, şərəfsiz sənsən, alçaq sənsən. Çünki sən mənə aldatdın. Mən ona görə deyirəm, mənlə üç dəfə danışdın. Arxeyn ol, ora bıraxdı, Niyan Məddin Orduxanlı var, tulan. Tulan var, ha. Topaş maşınında gəldi bir gün. Bir gün mənlə görüşə Mercedes-ə gəldi. Aldatdı samsını. Və sonda sənə bir söz deyəcəm. Səhv eləmirəmsə, sənin bacın oğlu, Allah qəni-qəni rəhmət eləsin, bir 3-4 gün bundan qabaq olan Bəhruz Kərimov. Bəhruz Kərimov dünyasını koronavirusdan dəyişdi. Qüdrət Həsən Quliyev, heşim bu dünyadan heç nə aparmayacaq. Allah buna rəhmət eləsin, bunu çox sevirdim. 32 yaşında dəyişdi. Qabaqlar bu, səhv eləmirəmsə, vergi orqanlarında işləyirdi. Buna qarşı 2011-də mi, ya 2012-də mi cinayət işi qaldırdılar. Onu da örtbasdır elədim. Sonra keçirdim bunu baş prokurorluğa. Baş prokurorluğa bir 3-4 gün olan səhv eləmirəmsə avqust ayının 30-31-i dünyasını dəyişdi. Qardaş, heç nə aparmadı Qudrət Həsən Quliyev. Heç nə aparmadı. Kişi sənsə, bax bu oğlan var ya anar, mənim heç nəyimdir. Heç nəyimdir ya. Həmin bunun profaktoriyasına, həmin bunun profaktoriyasına ilk dəfə sənin qardaşın əli silahla gedmişdi. Allah böyüdür, Allah dağla böyüdür. Allah da Allah haqsızlığı yerdə qoymaz. Ayılginə, Qudrət Həsən Quliyev, bu Rus rejimli Ramiz Mehdiyev kimi şərəfsizlərin, beqeyrətlərin, oğraşların və eləcə də Əli Həsanov kimi şərəfsizlərin, beqeyrətlərin, oğraşların tutqası ilə qabağa gedərsən, eləcə dünənləri, mən sevinmirəm ona, Qurban Məmmədovun adını qoyub ki, Avropadan qışqırır, gə, xalqa dəstək olur, gə, İlham Əliyev belə diktatura, bəli, İlham Əliyev diktaturadır, oradan belə dəstəkləyir, aid olur ki, görünən boyda evlər verim ona. Sizi kimlər? Həmin Qurban Məmmədov da sənin partiya sirdaşın olun vaxtı ikən rəhmətli Əbülfəz Elçibəyin yandı. Bax, siz bularsınız, siz ömrü boyu, ömrü boyu. İsa Sadıqovun atılan dırnaq ola bilməzsiniz, şərəfsizlər. İsa Sadıqov kişi oğlu kişidir. Və mən əminəm ki, mənim bu çıxışımdan sonra, əgər mən yalan deyirəmsə, qoy biri komentlərdə məni söylesin ki, maksud dediklərin yalandır, dediklərin dezinformasiyadır. Əziz tamaşaçılar, yenə mən həmişə danışanda agresiv danışıram. Ağzımdan nəsə bir söyüş, qadınlar baxır ifadəsi işlətdirəmsə, sizdən üzr istəyirəm. Qudrət Həsən Quliyev kimi şərəfsizlər, Ramizin arxasını Ramiz işləyənlər, dili yalayanlar, dili yalayanlar. Bundan da artıq söhbətlərə layiqdirlər. Sağ olun.